Dostlar, Norveç'də qarın gecə vaxtı belə təmizləyirlər. Bu adamlar görün, yol tərtəmizdir, yolda qar yoxdur. Gecə vaxtıdır, yolun qırağı ilə səkin arasında olan məsafədə qarları təmizləyirlər. Nəinki orada, əlavə yerlərdə də. Baxın, adamlar necə işləyirlər. Baxın, görün necə, balaca bir küçədir ya, elə bir böyük küçə deyil. Nə qədər texnika töküblər bunlar bura. Heç nə, adamın baxıllığı tutub, Allah və billahi. Deyim ki, mərkəzi küçədir, böyük bir şəhərdir, yox. Adi bir küçədir, adi bir texnikaların böyük bir hissəsi ilə o tərəfdədir, bir neçə texnika. Heç nə. Adamın sözün yaxşı mənasında baxıllığı tutur bunlara. Bir qarı təmizləməyə yalan olmasın bir 10 dənə texnika yük qarı aparan maşınlardan başqa cəlb olunub. Maşınların bir hissəsi də yolun o biri tərəfindədir. Buradan görmürük texnikanı. Dünyanın inkişaf eləmiş ölkəsi də bunlardan öyrənilməli çox şeylərimiz var hələ. Görünür. Texnikaya baxıb, balaca nöqtırda buyurdu, komfortuna. İçərisində də elə oturublar ki, sanki bir Mercedes-də oturublar. Bütün kompüter, navigasiya, musiqi. Ondan da başqa qulaqlarına da naqışını takırlar ki, texnikanın səsini eşitməsin sürücülər. Yəni, sağlamlığına pis təsir eləməsinlər. Halaldır. Çox sağ olsunlar. Bu arada da sizdən kanalımıza abunə olmağı rica edirik. Mümkünsə aşağıda bəyəndim düyməsində sıxın. Ona görə sizə minnətdar olarım. Dünyanın bir çox ölkələrinin şəhərlərində heç tozu belə dəqiqliklə təmizləmirlər, nəinki bunlar qarı təmizləyirlər. Onun getdiyi yer, o maşın, traktorun getdiyi yer piyada keçididir. Görün nə inliliyindədir, piyada keçid səkisi. Görün nə inliliyindədir. Texnikanın yarısı da yuxarıda orada işləyir.